Ermenistan'da yine de kaydıram evvelki fikirlerime, post savaş dövrünü çok düzgün analiz etmelidirler, tehlil etmelidirler. Artık durum tam farklıdır. Ve indiki durum güçler nispetini açık aydın gösterir. İşgal dövründe de biz bilirdik bizim imkanımız nedir, Ermenistan ordusunun imkanı nedir. Biz bilirdik ki balansı biz öz xeyrimize çoktan değiştirmişiz. İndi bunu bütün dünya görür. Ona göre indiki şəraitde ben hesab edirəm ki Ermenistan Azerbaycanla ilişkileri normallaştırmak için daha çok çaba göstermelidir. Çünkü onlar için bu önemlidir. Biz bunsuz da yaşayabiliriz. Necə ki yaşamışıq. İndi də yaşayırıq, indi daha yaxşı yaşayacağız çünkü o büyük əraziyə yenə də sahib olduq. Öz doğma torpağımıza qayıtdıq. Onların durumu daha kötüləşdi. Ona göre daima konfliktdə olmaq, qonşularla əsassız deməli saxta tarix əsasında gələcək ilişkiləri planlaşdırmaq çox yanlış bir addımdır. Ermənistan maraqlı olmalıdır ki, ilk növbədə Türkiyə ilə ilişkiləri normallaşdırsın, eyni zamanda Azərbaycanla ilişkiləri normallaşdırsın, öz sınırlarını Türkiyə və Azərbaycanla müəyyən etsin, delimitasiya, demarkasiya, onlar buna çox maraqlı, nəinki biz. Çünki bu olmasa, deməli, sərhəd yoxdur.